Azərbaycan Respublikasının sərhədləri boyunca da bu təxribatların yayılması artıq Azərbaycan ordusuna bir mesaj idi. Hazırda vəziyyət gərgin olaraq qalır, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Bu haqda Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəis müavini, polkovnik leytinant Anar Eyvazov deyib, təəssüf ki, itkilərimiz var, bu barədə ətraflı məlumat ictimaiyyətə açıqlanacaq, o qeyd edib. Anar Eyvazov eyni zamanda, xüsusilə erməni kütləvi informasiya vasitələrində yayılan dezinformasiyalara inanmamağa, ancaq rəsmi məlumatlara müraciət etməyə çağırıb. Və dərə boşluqlarından istifadə edərək, bölmələrinin arxasına sızaraq bu bölmələrin ətrafını minalanmağa, eyni zamanda təminat yollarını minalanmağa cəhd göstəriblər və ordumuzun bölmələri tərəfindən aşkar edilir.